Ukrayna Silahlı Qüvvələrinin 503-cü Ayrı Dəniz Piyadaları Batalyonunun döyüşçüləri işğalçı Rus ordusu əsgərlərinin toplaşdığı yerə zərbə indirib. Drondan çəkilən və Telegram kanallarında yayılan kadrlardan göründüyü kimi, işğalçı ordunun əsgərləri işğal altında olan yaşayış məntəqələrinin birində yaraçıq vəziyyətdə olan evlərdən birinə toplaşır. Ukrayna hərbiçilərinin artilleriya zərbəsi ilə ev dağıdılır, 20 işğalçı isə məhv edilir. Sözü gedən görüntüləri təqdim edirik.